Erməni işğalçıları tərəfindən Kəlbəcərdə girov götürülən Dilqəm Əskərov ailəsinə növbəti dəfə məktub göndərib. Bu barədə girovun qardaşı Sayib Musayev məlumat verib. Onun sözlərinə görə Dilqəmin səhhətində ciddi problemlər var. Qardaşım məktubuma cavab yazıb. Heç də yaxşı xəbər almamışam. Dilqəm səhhətində ciddi problemlər olduğunu, vəziyyətinin pis olduğunu yazıb. O məktubunda xəstə olduğunu, ürəyində, başında və sağ ayağında şiddətli ağrılarının olduğunu bildirib. Xəstəliyinə görə hazırda müalicə alır. Ona iynə vururlar. Dilqəmin səhhətinə görə çox narahatdıyə, qardaşı sahib musayib bildirib. Xatırladakı 2014-cü ilin iyul ayında Rusiya vətəndaşı Dilqəm Əskorov və Azərbaycan vətəndaşı Şahpasquliyev Şəlbəzərdə öz atavba yurdlarını ziyarət etmək istəyərkən Ermənistan silahlı qüvvələri tərəfindən girov götürülüblər. Azərbaycan vətəndaşı Həsən Həsənov isə güllənərək öldürülüb. İşğal altındakı Dağlıq Qarabağda Dilqəm Əskərov və Şahpas Quliyev üzərində qanunsuz məhkəmə qurulub. Məhkəmənin qərarı ilə Dilqəm Əskərov ömürlük, Şahpas Quliyev isə 22 il azadlıqdan məhrum edilməz cəzasına məhkum olunub.